Bill, bu senin uşağındır. Onlar elə fikirləşirdilər ki, mən ölmüşəm. Amma mən sağam. Düzdür, buna milyona bir şansım var idi. Bil, mənə ateş açanda mən komaya düşdüm və 4 il huşsuz vəziyyətdə qaldım. Sonra mən ayıldım və qisas almaq istədim. Onların elədiklərinə görə qisas almasaydım, yaşayabilməzdim. Bu yolda məni heç nə dayandıra bilməzdi. Məqsədimə çatmaq üçün çox insan öldürdüm.